Salam, sizinlə Vüqardır. Biz bugün InDesign proqramı haqqında danışacaq. InDesign proqramı Vertica proqramıdır ki, jurnalların, kataloqların yığımına çox kömək eləyir. Çünki çox səhifəli işlər görünmək üçün nəzərə alınıb, link əsasında işləyir, yəni şəkillər hamısı papkasında qalaraq biz onu dizaynda təqdim eləyə bilərik və yerləşdirə bilərik. Deməli, gəlirik new faylın üstündə bizim əsas birinci dərsimiz proqramla tanışlıq olacaq. Biz proqramla yaxından tanış olaq. Deməli, biz buradan, deməli, hamısını bağlayaq. Buradan gəlib yeni sənəd açdıqda bizdə buradan ölçü vahidi təyin olunur, ölçümüz təyin olunur, qoyulur. Yəni hündürlüyü tutaq ki, bunun 210-dur, eyni belə. Buradan seçirik hansı quruluşda olacaq, albom və yaxud kitab şəklində neçə səhifədən ibarət olması, səhifənin sol-sağ bölümü və yaxud ardıcıllıq getməsi. Yəni, burada onun hansı səhifədən başlaması və hər səhifədə mətin qoymağa yer olsun, olmasın. Kolonkanın təyin olunması, yəni ki, qəzetlərdə gördüyümüz o yuxarıdan aşağı olan yazılardan gedir söhbət. Onun ara məsafəsi və bizim merginslər. Burada bizim blitlərimiz də var, kəsim xəttini əlavə qoymaq üçün və əsas merginslər, hansı ki, bizə, bizim faylımızda, yəni buradan bu düyməni bastıqda bizə göstərir. Bunlardan gedir söhbət. Əlbəttə, biz misal üçün blitləri də əlavə edirik, tutaq ki, 3 mm hər tərəfə təyin olunur, amma bəzi hallarda biz bunu ləğv eləyib, daxili strukturdan, yəni bunun birləşən yerində ehtiyac olmadığından bunu sıfır saxlayırıq ki, 3 mm artıq kəsim xəttimiz hər tərəfdən olmasın. Yəni burada menyuda bunu belə qeyd edib düzəliş etdikdən sonra, burada hazır nastroykalar da var ki, hansı ki biz buradan gəlib seçə bilirik və format gördüyümüz kimi dəyişir, tutaq ki, A5. Amma buradan gəlib millimetr qoyduq da, onun ölçüsü yazılır ki, hündürlük bu da belə en hündürlük və text primeri olsun və səhifənin sayı olsun, tutaq ki, 4, başlasın birinci səhifədən, kolonka ehtiyacı yoxdur və OK. Səhifəmiz yarandı gördüyümüz kimi. Deməli, Adobe InDesign-ın bu birinci dərs bizdə tanışlıq dərsidir ki, biz interfeysdən qısa danışacaq ki, siz təxmini biləsiniz harada nə var. Photoshop-a çox oxşuyur, Adobe Illustrator-a da çox oxşuyur, instrumentlər burada yerləşir, menyular burada yerləşir, standart panel burada yerləşir. Sağda isə bizim köməkçilərdir hansılar. Buradan deməli, komandaların qısa yolla tez açılması üçün bizdə belə klavişalar qeyd olunub. Deməli, bizdə əsas menyular buradadır, hansı yoxsa buradan aktivləşdiririk. Burada da 5-6, demək olar ki, 6-7 menyula biz bütün işi icra edirik. Bu proqramın özəlliyi və bayaq sizə öncə qeyd etdiyim kimi, buradan biz text menüsü qeyd etdik. Necə ki, buradan yaradanda faylı gəldiyi dokument və burada qeyd etdiyim primary text frame-də, bax, bundan gedir söhbət ki, buradan biz istədiyimiz mətini, misal üçün, yerləşdirə bilirik və bu mətin burada, misal üçün, yazı yazdıqda, deməli, gəlin, belə bir şey edeyim sizə rahat göstərmək üçün. Deməli, bizdə type, buradan bu düyməni bastıqda bizim avtomatik olaraq öz tərkibində, öz yaddaşında olan mətinlə doldurur. Bu, sadəcə olaraq göstərmək üçündür ki, yəni frame text bizə bu işlərdə kömək eləyir ki, yəni biz buradan bunu rahat belə qeyd edib işləyə bilək. Bu, gördüyümüz koordinat oxlarıdır. Burada, deməli, qeyd olmuş obyektin ölçüsüdür. Deməli, bu da bizdə faizla eyni hündürlüyünə təsir eləyirik. Burada dərəcədir, burada isə dərəcə altında, yəni bunu əymək üçün istifadə olunur. Bu komandalarda güzgü əksi kimi yaradır. Bizdə, deməli, burada görürsünüz, sıfırlanması üçün bax, bu formada istifadə olunur. Necə ki, buradan gəlib müəyyən dərəcə altında yazıb, misal üçün, tutaq ki, 30 dərəcə edirik, belə yaxınlaşdırırıq və yaxud buradan bunu belə forma, əyri formasına salırıq, yəni beləmək üçündür. Bizdə burada da bunu gördüyümüz kimi faiz dərəcəsi ilə eninə və hündürlüyünə təyin edə bilirik. Hündürlük və en, yəni buradan bunu ləğv etdikdə individual işləyir. Yəni bu komandalardan belə istifadə edirik. Bu da zerkalinə güzgü dediyimiz əksdə işləyən bir komandadır. Bizdə burada rəngdir, deməli bu zalifkadır, bu isə bizdə konturdur. Bu isə bizdə təyin olmuş konturdur, konturun özüdür. Qalınlığını ki, buradan təyin edirik və yaxud buradan gəlib girib onun rənginə müdaxilə edirik, amma qeyd etdikdən sonra əlbəttə, yəni belə əməliyyatları buradan biz istifadə edə bilirik, geriyə qaytaraq
ki, biz bunu... Deməli, buradan biz effektlər istifadə olunur. Burada, deməli, bizim yaradılmış sətrin arxa hissəsi, ön hissəsi, obyektin bir-birinə olansılığı buradan təyin olunur. Bizim qeyd olunmuş obyektin, deməli, belə bir imkanlar var ki, onun künc hissələrində belə bir effektlərdən düzəldək. Tutaq ki, 10 qoyduq. Buna təsir eləyə bilirik və yaxud buradan belə eləyə bilirik. Əlbəttə, kontur indi hələ ki təyin olunmayıb, ona görə yoxdur. Yəni, buradan təyin olunub, tutaq ki, qalınlıq da verilsə, belə bir şey əmələ gəlir ki, onu buradan idarə edə bilirik, buradan kolonkalarımızı əlavə edə bilirik. Gördüyümüz kimi, buradan, misal üçün, 2 mm yazın, bunun ara məsafəsidir. Bu da bizdə sətirləri idarə eləmək içindir, müxtəlif cür, hansı quruluşda bu yığımı və bunun yerləşməsinə təsir eləyir. Bizdə bu bir obyektin digər obyekt üzrə mərkəzləməsi və yaxud künc hissəsində yerləşməsi buradan təyin olunur. Burada gördüyümüz kimi hərəkət üçün komandalardır, mətinlə işləmək üçün, xətlərlə, liniyalarla işləmək üçün, yəni ki, deməli, belə burada obyektlərlə işləmək üçün, şəkil gətirmək və s. müəyyən detallarla, müəyyən əməliyyatlar aparmaq üçün, qradiyent effekti, şəffaf effekti, pipetka ilə rəng götürmək üçün istifadə olunur. Ekranda hərəkət eləmək üçün və ya zoomdan istifadə eləmək üçün rənglərin təyin olunması, səhifələrimizin sayı və yaxud səhifə haqqında, yəni hansı səhiflər olduğu haqqında məlumatlandıran bir panel. Və burada gördüyümüz kimi paraqrafdır, burada gördüyümüz kimi rəngdir, burada effektlər üçün lazımdır, qradiyentdir, rənglərin bölümüdür əsas burada istifadə olunan, yəni palitra kimi istifadə eləyəcək. Düzdür, burada palitra belə gedir, burada da rənglərə müdaxilə eləmək olur, müxtəlif rənglərə əlavə eləmək olur və yaxud rəngləri buradan almaq olur. Stroke-dur bizim xətlərimiz və xətlərimizlə əlaqədar olan müəyyən komandalar. Layers-dır gördüyümüz bütün əməliyyatlar, yəni ki, bütün ardıcıllıqla burada yerləşdirilir. Link-dir istifadə etdiyimiz şəkillərin xarakterisi, bütün mətnə əlaqədar müəyyən işlərin. Text Wrap-dır hansı ki, öncədən sizdə qeyd eləmişdim, sətirlə işləmək üçün müəyyən mətnin arxada, öndə olması və yaranmış obyektlərə bir-birinə olan ara məsafələrini təyin etmək olur. Properties-də müəyyən qeyd olunmuş obyektlər haqqında o bütöv belə qısa da olsa məlumat verir. Düzdür, bunu belə asanda ətraflı məlumatı burada görə biləcək. Page-dir ki, səhifələrin bütün görürük, səhifə əlavə eləyə bilirik, səhifələri buradan idarə eləyə bilirik. Master file olan ərazidir ki, bir səhifə digər səhifələrə təsir eləyir. Belə gördüyümüz kimi, yəni belə bir proqramdır. Yəni bu proqramda çoxlu jurnallar, kataloqları yığmaq olur. Və çox rahatdır montaj olunması. Yəni, deyim sizə ki, biz ancaq müxtəlif dizaynları öyrənəcəyik burada. Nəinki proqramın özündə olan qeyri-adi dizayn qabiliyyətinin ortaya çıxmasını. Çünki burada gördüyümüz kimi paneldə instrumentlər çox azdır. Ona görə biz dizaynı bəzi hallarda internetdə nələrsə gətirəcəyik, nələrsə Corel-də, Illustrator-da düzəldib gətirib bura atacaq və burada onları istifadə edəcəyik. Və dərslərimizdə sizə InDesign-ı necə digər proqramlarla əlaqəli olaraq istifadə olunmasını öyrədəcək ki, siz onu biləsiniz. Deməli, burada əsas dediyim interfeysdən olan yəni bunlardır. Space düyməsi basıldıqda ekranı belə hərəkət elətdiririk, aparırıq, gətiririk. Yaxında olduğu halda sola sağa da aparmaq olur. Alt düyməsi ilə önə və arxaya belə gətirmək olur. Yəni, əsas burada vizual görüntüdə bunlardır. Qısa nömrələrlə, yəni klaviaturadan olan düymələrlə sonra yaxınlaşdırıb uzaqlaşdırmaq. Necə ki, kontrol minus dala gedir, kontrol plus önə gəlir. Z düyməsi basdıqda komanda aktivləşir burada ki, altı basanda uzaqlaşır, bıraxdıqda yaxınlaşır. Yəni, belə, altın özündən belə istifadə edə bilirik. Yəni, kontrol 1 düyməsi basılanda ekran boyu belə gətirir, kontrol 0, yəni bizdə səhifəni belə aktiv göstərir. Yəni, bu qədər. Yəni, indi inşallah biz dərslərimizi davam eləyəcəyik. Yəni, burada oca dizayn səhifələrinin yaranması və verstikal necə olunur, yəni daha doğrusu səhifələmək necə istifadə olunur haqqında məlumat verəcəyik sizə. Bu, hələ ki, başlanğız tanışlıq, yəni ki, dərsidir. Əgər xoşunuz gəldi, bəyəndinizsə, istəyirsinizsə ki, biz bu proqramı davam eləyək, bunun haqqında sizə danışaq. Like eləyin, dəstək olun, fikrinizi bildirin və biz də video dərslərimizi davam eləyək sizin üçün. Buna aid geniş, maraqlı dərslər yaradaq. Bu qədər.